Ölkəmizdə fəaliyyət göstərən televiziya, mətbuat orqanları, informasiya saytlarının əməkdaşları və blogerlərin iştirakı ilə Naxçıvan Muxtar Respublikasına mediatur təşkil edilir. Məqsəd Naxçıvanın böyük turizm potensialını, mədəni irsini tanıtmaqdır. İştirakçılar Heydər Əliyev Muzeyi, Dövlət Bayrağı Muzeyi, Xan Sarayı, Dövlət Tarix Memarlıq, Mömünə Xatın Türbəsi və Açıq Səma Altında Muzey Kompleksində olublar. Naxçıvan dövlətçilik tarixinin əzəmətli nümunəsi və şərq memarlığının nadir incilərindən olan Mömünə Xatın məqbərəsi mediatur iştirakçılarının böyük marağına səbəb olub. Media nümayəndələri Əlincə Qala, Xanəgah Memarlıq Kompleksini də ziyarət ediblər, Naxçıvan Biznes Mərkəzi ilə tanış olublar.